Azərbaycanda vəzifəli şəxsin oğlu yol qəzası törətdi. Ölən var. Xaçmazda avtomobil yolu keçmək istəyən piyadanı vuraraq öldürüb. Arxa sayt xəbər verir ki, hadisə Xaçmaz-Xudat yolunun rayonun Çınartala kəndindən keçən hissəsində qeydə alınıb. Xaçmazın Palçıqoba kənd sakini 1993-cü il təvəllüdlü Səlim Natiqoğlu Alışov yolu keçmək istəyərkən onu Mercedes markalı avtomobil vurub. Alışov Xaçmaz Mərkəzi rayon xəstəxanasına çatdırılıb və ona açıq kəllə beyin travması, sağ baldır sümüyünün açıq yarası diaqnozları qoyulub. Yaralıya tibbi yardım göstərilsə də onun həyatını xilas etmək mümkün olmayıb. Şahidlərin sözlərinə görə hadisəni törədən Mercedes markalı avtomobilin sürücüsü, 3 saylı ərazi vergi idarəsinin rəis müavini Vüqar Məmmədovun oğlu Firiz Məmmədovdur. Faktla bağlı araşdırma aparılır.